Sabahınız xeyir, gününüzün xoş keçməsi diləyilə. Bugün yenə yaxşı həkim verilişi efirdədir. Günümüzün xoş keçməsi canımızın sağlamlığından asılıdır ki, yaxşı həkim də burada məhz o prinsipi əsas götürərək sizi bu mövzuda marifləndirir. İnşallah. Bugün də marifləndirəcəyik və bugünün mövzuları və qonaqları haqqında məlumatı gəlin birgə izləyək. Biz bu günləri söhbət edəcəyik zəminləşdirici kronik forma haqqında. Kroniki iltihabı olaraq gedir. Burada iltihabı proses necə qoşulur? Artroz nədir və kimlərdə görülür? Diz oynağı və bu çanaq oynağının artrozlarına biz rast gəlir və yaşlı xəstələrdə demək olar ki, qanda kalsiumun miqdarının artması hər hansı bir xəstəliyin erkən əlaməti kimi də meydana gələ bilər. Kalsium çatışmazlığı olduğu zaman dördünün də işində özünü göstərəcək. Tünd yaşlı rənglə görürüksə, bundan daha yaşıl, deməli onun tərkibində kalsiumun miqdarı daha çoxdur. Balığın südlə əlaqəsi bunlar bir-birinə yola getmirlər, dediyim qədərində. Bəli. Düzdür? Bəli. Bunları qoyduq kənara. Davam edirik. Yaxşı həkim verilişini izləyirsiniz. Biz bugün polineuropatiyadan danışacaq. Bəli, bəlkə heç bir çoxlarımızın bu barədə məlumatı yoxdur. Doktor, mən bu barədə bir neçə məqalə oxudum. Orada statistika belə göstərilmişdi ki, 100 min nəfərdən 1-2 aralığında ola bilər bu xəstəlik. Bu tibbi statistika baxımından çoxdurmu, yoxsa nadirdirmi? Bəzi hallarda bunun qeydiyyatı necə aparılır? Bu 100 min nəfər dedikdə, dünyada nəzərdə tutsaq ki, bu 1-9 arası deyilir. Deyək ki, 5 nəfərdə rast gəlinsin. Biz 6 milyard insandan danışsaq, 6 milyardın hamısı polineuropatiya xəstəsi deyil. Onun içində hansı sayda şikayət olan insanlar və nə qədəri təsdiq edirib ki, bu polineuropatiyadır və bunun növlərindən danışsaq, bu, əlbəttə göstərilən rəqəmin çox-çox üzərində olan bir məsələdir. Çünki onun növləri də var, fərqli formaları da var və hər pasiyent ayrıca Ümumdünya Səhiyyə Təşkilatının statistikasında yer alırmı? Bunda məncə yer almır. Ona görə də biz bugün müzakirə edəcəyik. Əslində, bizim sinirlərimizin həssaslığının itirilməsi, baxın, neuropatiya deyirik, adi bir misal deyəcəm. Bunu sayının nə qədər çox olduğu haqqında bir təsəvvür formalaşsın deyə. Şəkər xəstələri, sayı nə qədərdir? Kifayət qədər. Bəli, həyat tərzidir deyirik. Bəli, şəkər xəstələrinin bir çoxu nədən təhlükəli, kontrolsuz şəkər olarsa, nədən təhlükəlidir deyirik? Çünki o insanlar həyatlarını itirirlər qəflətən və yaxud da insultiyə keçirirlər. İşemik insult və ya miyokard infarktı və ya ətrafları itirirlər. Amma bu insanlar o periodda, ölüm anına qədər olan uzun bir period var ki, hansı şikayətlər olmalıdır ki, insan həkimə getsin də bu hal baş verməsin, onu gedə bilmir. Niyə? Çünki neuropatiya baş verir orada. Buna deyilər diabetik neuropatiya, yəni sinir uclarının iltihaba uğraması və həssaslığının ağrıması. Polineuropatiya isə, bu adından göründüyü kimi poli. Bir neçə sinirə əhatə edir. Bir neçə, bəli. Neuropatiyaların növlərindən danışacaq və bu çox böyük bir rəqəmi əhatə edir əslində qalsa. Odur ki, gəlin həkim nevroloqumuzu dəvət edək, bizi bu barədə o marifləndirsin. Sevinç Ərəbi studiyamızın qonağıdır. Salam əzizlərim, sizi salamlayıram. Hörmətli izləyicilərimizi də həmçinin çox gözəl bir mövzu yenə də. Polineuropatiya. Polineuropatiya nədir? Periferik sinirlərin zədələnməsi ilə xarakterizə olan çox ağır nevroloji pozuntudur. Polineuropatiya. Hətta Yunancadan tərcümədə deyir, çox sinirləri xəstəliyi. Belə bir tərcümə olunur və bu zaman nə baş verir? Ətraflarda, əzələlərdə, vətərlərdə, sinirlərdə, çoxlu miqdarda əzələlərin boşluğu, titrəmə, hətta zəiflik, bu zaman yanğı hissi əmələ gələ bilir, ödəmlər yarana bilir, trofiki yaralar yarana bilir, həmçinin qarışıqa yerişi hissiyatı,
Çox maraqlıdır ki, səbəbi bilinməyən şiddətli ağrılar yaranır bu zaman. Yanaşı olaraq taxikardiya, dəngənəfəslik, bununla yanaşı bəzən koordinasiyanın belə itməsi, xüsusən göz yumulu halda olduqda. Bir çox başqa patoloji problemlər yaranır və bu zaman bu xəstəlik deyərsiniz ki, necə yarandı? Səbəb nədir? Bəli. Baxın, demək olar ki, xəstəliyin gedişatı çox oxşuyur. Bütün polineuropatiyaların növlərinin gedişatı demək olar ki, çox oxşardır. Ancaq yaranmasında bir çox müxtəlif səbəblər olur. Bəzən polineuropatiyalar yarana bilir bir aya, üç aya, bir ilə. Ancaq bəzən bir həftənin içində spontan formada polineuropatiya yarana bilir. Onların bir neçə növü var. Ən çox yayılmışı iltihabı. Yəni, digər növləri toksiki, travmatik, allergik növləri var. Məsələn, iltihabın növünə biz misal gətirə bilərik, Gembar sindromu. Yəni, bu çox zaman mənim də özümün belə bir xəstəm olubdur. Yəni, çox spontan, birdən, bir həftən içində, hətta patientin deyişinə görə gecə yatdım, səhər belə oldu. Yəni, əzələlərdə boşluq, vədərlərdə reaksiyaların çox, reflekslərin alınmaması, reaksiyaların zəifliyi, səndələmə çox ağır bir problemdir həqiqətən. Və bundan başqa, biz polineuropatiyaları böləndə, onları bölürük neuropatik, polineuropatiya, aksonal, polineuropatiya və bir də deminləşdirici neuropatiyalar, polineuropatiyalar. Bunların yaranma məsələsi, yaranma prosesi çox əhatəlidir. Yəni, hansı xəstəliklər, hipotireoz, onkoloji xəstəliklər, şəkərli diabet, endokrin xəstəliklər, həmçinin uremik xəstəliklər, bunların bir başqa bir digər sistem xəstəlikləri məhz polineuropatiyaların yaranmasında mühüm rol oynayır. Lakin mən vurguladım, travmatik, sinir uclarının travmaya məruz qalması, allergik, baxın, allergik problemlərin fonunda yarana bilir polineuropatiya, həmçinin iltihabı, hansısa bir viral infeksiyanın qoşulması və autoimmun problemin yaranması fonunda baş verə bilər polineuropatiya və bunlardan misal gətirə bilərik. Məhz bunlar da aiddir deminləşdirici polineuropatiyalara. Yəni ki, bunlar özləri də bölünür kəskin, yarım kəskin və xroniki forma. Ki, biz bugün bu mövzuda da bir qədər söhbət edəcəyik. Kəskin formaya aiddir Gembar sindromu. Bura aiddir yanaşıq olaraq allergik problemlər və bura travmatik problemlər, həm də difterik forması da bunun rast gəlir. Biz bu günləri söhbət edəcəyik deminləşdirici kronik forma haqqında. Kəskin forma yaranır və onun müalicəsi mümkündür. Və demək olar ki, proqnoz yaxşıdır, çox zaman yaxşıdır və sizin bayaq sözünüzə qüvvət bu kişilərdə bəzən qadınlara nisbətən daha çox rast gəlinir. 2,5% demək olar ki, cavanlarda 8%-ə qədər yaşlı şəxslərdə bu problem yaşanır. Kroniki iltihabı olaraq gedir. Burada iltihabı proses necə qoşulur? Baxın, Gembar sindromunda hər hansı bir ocaqda, yəni, iltihabi bir proses fonunda həmin polineuropatiya yavaş-yavaş əmələ gəlir. Məsələn, bunun diabetik polineuropatiyalarda uzun müddətli, məhz endokrin problemdir, uzun müddətli sinir uclarının, sinirlərin zədələnməsi fonunda rast gəlir. Ancaq kəskin formada sanki bir alışır, birdən virus qoşulur, autoimmun proses yaranır və bu baş verir. Və siz də deyə bilərsiniz ki, məsələn, niyə hamıda yox? Bu, orqanizmin fərdi individual problemidir həmçinin. Məsələn, deminizasiyon xroniki formada bir məsələ də var, yarım kəskin forma. Yarım kəskin forma, məsələn, dalğavarı geçişə malikdir. Birdən-birə alışır, remissiya verir, sonra da yerdən yaranır. Ancaq bizim söhbət elədiyimiz deminləşdirici, polineuropatiya, burada çox zaman aksonal sinir ucları zədələnir. Və sinir ucların zədələnməsi fonunda məhz sinir hüceyrələrinin xüsusi bir oxu var.
bu uzun aksonları idare edir və həmin uzun aksonların zədələnməsi sayəsində bu polineuropatiya yaranır, xroniki forma. Xroniki forma proqnoz baxımından daha belə qeyri-qənaət bəxş sayılır, çünki burada artıq daha böyük, yavaş-yavaş, günbə-gün sinirlərin zədələnmələri baş verir. Polineuropatiya zamanı vətərlər, əzələlər gücdən düşür, halsızlıq, bir boşalma baş verir bədəndə. Nəticə olaraq əlilliyə gətirib çıxarırmı? Bəli, bəli. Aha. Əlbəttə ki, nəticə olaraq. Ancaq bir məsələ də var ki, biz onun əgər kökündə yatan prosesi nəzərə alsaq, düzgün instrumental laborator müayinələr olunsa, kroniki haqqında bunu demək biraz çətin olur. Çünki adı üstündə çox ağır bir zədələnmə və kroniki. Ancaq kəskin proses aradan qalxır. Hətta yaşlı şəxslərdə belə sağalma olur. Çox gözəl sağalma olur. Və siz deyərsiniz ki, məsələn, bunlarda hansı hallar baş verir? Sensor problemlər yaranır. Məsələn, bu insanların dərisinə əl vurduqda həmən insanlarda şiddətli ağrı başlayır. O insanlarda o qədər həssaslıq yaranır sizinlə. Hətta hava axını keçdikdə belə onlar narahat olurlar. Vegetativ forması var, vegetativ sinirlər zədələnir. Hərəki forması məhz sizin dediyiniz əzələlərdə boşalma, vətərlərdə boşalma, əzələlərdə yorğunluq hissi, səndələmə, ayaq üstə dura bilməmə reflekslər tam imtina olunur və insan başını belə tuta bilmir. Və polineuropatiyaların ən qorxulu fəsadı tam iflic və ən qorxusu tənəffüs sisteminin iflici, yəni tənəffüsün dayanması. Çünki burada əzələlər iflici baş verə bilər və ölüm. Aşırı siqaret çəkmə, aşırı alkoqol, bir sıra dərmanlar var. İzoniazid və yaxud digər yanaşı dərmanlara metronidazol, uzun müddət təkrarı istifadəsi. Biz bayaqları toksiki formasını dedik, dəm qazından zəhərlənmə. Və yaxud digər bir arsen və yaxud digər metil fosfat formalı qazlardan zəhərlənmə, müəyyən bir allergik ciddi bir şok yaranma, sinir ucları zədələnə bilər. Şəkər xəstəsi mütləq surətdə nəzarətdə olmalıdır təbii ki, o həddə gəlib çatmasın və yaxud hipotireoz özü səbəb ola bilir, uremik xəstəliklər səbəb olur, digər sistem birləşir toxman xəstəlikləri səbəb ola bilir, yuxu. Valla bu həqiqətən də belədir ki, yuxu rejimimiz çox mühümdir. Sinir sisteminin müəyyən uzun müddət stres halında olması da gətirib çıxara bilər. Və bir də bir şey var ki, çox maraqlı bir məlumatdır, hamilələrdə belə rast gəlir. Hamilələrdə niyə? Hamilələrdə bəzən uşağın orqanizminə, uşaqla ananın birgə qeyri-adekvat, onların bir-birinə sanki qəbul etməməsi, belə deyək, loru dildə. Bəli, orqanizmin yəni bir-birini qəbul etməməsi. Bəli, B qrup vitaminlərin azlığı anada, fol turşusunun azlığı anada, bunlar səbəb ola bilər və hətta ola bilər ki, hansısa bir travma insan keçiribdir. Bu travmanın nəticəsində də ola bilər, sinirlər zədələnsin. Bunlardan özümüzü qorumalıyıq. Ən azından bunlar bizə imkan verir ki, biz onun qarşısını alaq. Uzun müddətli bir müalicəmi tələb edir? Bəli, problemin çözülməsi üçün onun kökü araşdırılmalıdır. Ondan sonra mütləq surətdə medikamentoz müalicə başlayır. Ağrı kəsicilər, glukokortikosteroidlər, mütləq B qrup vitaminlər sinir keçiriciliyin bərpası üçün. Burada daxil olacaq vitaminozu aradan qaldıran problemlər. Burada çox gözəl təsir edir plazmaferez. Çox gözəl. Və Guillain-Barré sindromunda çox gözəl insan immunoglobulini, yəni autoimmun prosesdə yanaşı olaraq biz fizioterapiya, elektroforez, magnetoterapiya və digər çox gözəl təsir edir masaj, idman masajı, bəhriz. Bunlar bahəm birlikdə çox gözəl nəticə verir. Minnətdarıq. Həkim nevroloq Sevinç Ərəbi idi bizimlə birlikdə. Qısa aradan sonra digər mövzu ilə davam edəcəyik. Oynaq qığırdağı tamamilə sıradan çıxıbsa, ona heç bir mezoterapiya, kök hüceyrə müalicəsi heç bir fayda vermir. O implantlar qalıcıdırmı?
yəqin ki, çəki də mühüm rol oynayır oynaq problemlərində. Edirik. Yaxşı həkim verilişinin ikinci mövzusu artrozdur. Oynaqlarda yaranan problem. Görək burada məsələ nədən ibarətdir? Artrozla bağlı çoxlu bildiklərimiz var, bilmədiklərimiz var. Yəni bu tamaşaçıların arasında bilənlər, bilməyənlər var. Söhbət ondan gedir ki, oynaqlarda artroz kimlər nədir və kimlərdə yarana bilər? Dəkcə yaşlı nəsildən mi yarana bilər? Bax, risk qrupunda kimlər var, hansı hallardadır? Bunu öyrənib idman salonuna getmək lazımdır, misal üçün. Bunu öyrənib sonra 40 yaşın üzərinə keçmək lazımdır. Bəzi profilaktik tədbir, axı deyirik həmişə, profilaktik müalicə ən gözəlidir. Həkim, travmatoloq, ortoped Türkel Hüseynoğlu bu barədə bizi məlumatlandıracaq. Buyurun. Salam. Hoş gəlmişsiniz, doktor. Hoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Artroz nədir və kimlərdə görülür? Artroz bizim oynaqlarımızı təşkil edən sümüklərin müxtəlif səbəblərdən sıradan çıxması prosesidir. Bildiyimiz kimi, insan bədənində 200-dən çox, 220-200 arası deyilər, sümük var və bu sümüklər bir-birlərlə müxtəlif oynaqlarla əlaqələnir və bu oynaqlar müxtəlif zaman dilimində müxtəlif səbəblərdən sıradan çıxa bilir. Artroz əslində bu prosesin bir nəticəsidir. Artrozun müxtəlif səbəbləri var. Bu, yaşa bağlı, işlədiyin peşəyə bağlı, aldığın travmaya bağlı, keçirdiyin xəstəliklərə bağlı dəyişə bilir. Biz adətən gənc yaşlı xəstələrdə müxtəlif travmatik və infeksiyon, oynağın infeksiyon xəstələrindən sonra artrozlara rast gəlinirik. Yaşlı xəstələrə isə degenerativ olaraq, yəni yaşlanma ilə bağlı olaraq artrozları müşahidə edə bilirik. Mənim özüm də gündəlik praktikamda çoxlu müraciət olur artrozlarla bağlı. Ən çox gördüyümüz artrozlar diz oynağı və bu çanaq oynağının artrozlarına biz rast gəlinir və yaşlı xəstələrdə demək olar ki, yaşı 55-dən yuxarı olan daha çox qadınlarda, az bir qismi isə kişilərdə də müşahidə edirik. Bu artrozun müxtəlif səbəbləri olur. Qadınlarda dediyimiz, yəni yaşa bağlı şəkildə də var. Məsələn, biz belə bir osteoartroz olan, bu çanaq oynağın osteoartroz olan xəstəsini endoprotez əməliyyatı icra eləmişik. Hal-hazırda dünyada qəbul olunan və ən ideal metod seçilən bir metoddur, artroplastika metodu. Yəni, görürsünüz, sağ tərəfdə bu çanaq oynağında demək olar ki, oynaq qığırdağı və bu sümüyün başı tamamilə yeyilmişdir və kistik bir vəziyyətdədir. Sol tərəfdə isə daha yaxşıdır. Və biz bunu süni oynaqla dəyişdiririk və xəstələr normal yaşamlarına həmin o icra elədiyimiz əməliyyatdan sonra davam edə bilirlər. Bütün hallarda protez qoyulmalıdır, yoxsa bir geri dönüşü olan məsələdir? Ümumiyyətlə, qığırdaq elə bir toxumadır ki, onun geri dönüşü yoxdur. Yəni, yenidən bərpası yoxdur. Hal-hazırda müxtəlif metodlardan istifadə edirlər. Kök hüceyrənin tətbiqi geniş yayılıb hal-hazırda ölkəmizdə. Təbii, kök hüceyrənin faydaları var, amma bu ən çox artrozun birinci və ikinci mərhələsində və üçüncü mərhələnin əvvəllərində daha çox faydalıdır. Amma oynaq qığırdağı tamamilə sıradan çıxıbsa, ona heç bir mezoterapiya, kök hüceyrə müalicəsi heç bir fayda vermir. Çünki qığırda toxumasına hər nə eləsən belə geri dönüşü yoxdur. Doktor, siz mərhələlərdən danışırsınız. Bir pasiyent birinci mərhələni necə hiss edəcək ki, özündə vaxtında müraciət etsin? Adətən birinci mərhələlər çox şikayət vermir. Çox pis. Bəli, ən çox xəstələr ağırları üçüncü mərhələdə başlayırlar hiss etməyə. Bu mərhələ də artıq demək olar ki, çox gec olur. Xəstələr ən sonda gəlirlər. Məsələn, mənim öz praktikamdan danışıram. Yəni, ən sonda gəlirlər bizə. Müxtəlif evdə, müxtəlif prosedurlar, nəsə bağlayırlar. Bizim mərhələyə gələndə artıq konservativ müalicənin heç bir faydası olmur. Artıq direkt əməliyyat təklif edir xəstələrə ki, yəni artıq əməliyyatdan başqa bir müalicəsi yoxdur. Əməliyyatda istifadə edilən o implantlardan
Onların növləri var mı? İndividual seçilir mi? O implantlar qalıcıdır mı? Müəyyən yaşdan, vaxtdan sonra dəyişdirilir mi? Deyə suallar yəqin az gəlmir sizə. Gəlir, bəli. İmplantlar firmalarına və onların tərkibində olan metallara görə dəyişir. Xrom, kobalt qarışıq implantlar var. Tamamilə zirkonium olan implantlar var. Müxtəlif tərkiblərdə implantlar var satışlarda istifadə elədiyimiz. Təbii ki, bu implantların da bir müddəti var, davamlıq müddəti var. Ən çox istehsalçı şirkətlər bunlara 15 il və elə şirkətlər var 20-25 il ömür biçirlər. Amma bu təbii ki, təkcə implantın özünə yox, xəstənin özünün də implantlarla rəftarından asılıdır. Məsələn, xəstəyə müəyyən məhdudiyyətlər qoyuruq biz əməliyyatdan sonra. Məsələn, deyəlim ki, bu çanaq oynağını dəyişdirmiş biz bir xəstə, təbii ki, marafon idmançısı ola bilməz, yəni qaça bilməz. Sadəcə bu gündəlik aktivitələrini, gündəlik həyat tərzində ona lazım olan işləri yerinə yetirmək üçündür. Bu bir də aşağı ətrafların fərqi var o bədən çəkisini üzərində qaldırdığı üçün. Bəli, yəni implantlarla rəftarın da bir qaydası var. Müəyyən hərəkətlərə məhdudiyyətlər qoyuruq. Xəstə əgər daha aktiv həyat yaşamaq istəyirsə, daha çox implantlar üzərində daha efor istifadə edirsə, təbii ki, implantlar da daha çox tez sıradan çıxır. Amma minimal belirlədiyimiz sürə bir 15 il, 15-20 il arasıdır. Bu implantlar şikayət verə bilərmi və nəzərə alsaq ki, bu bir yad cisimdir, bədənimiz hər hansı bir formada reaksiya verə bilərmi? Demək olar ki, 98% xəstədə hər hansı bir reaksiya görmürük, amma bəzi xəstələrdə hiperhəssaslıq ola bilər hansısa metal iyonlarına qarşı. Tədqiqatlar göstərilib ki, implant qoyulan xəstələrdə müəyyən zamandan sonra həmin iyonların sayı qanda yüksək miqdarda olur. Amma bu da hər xəstədə olmur, müəyyən qrup xəstələrdə olur. Yəni, çox az bir qismi xəstələrdə olur. Amma hər hansı bir yad bir cisim kimi bir hissiyyət yaratmır. Doktor, burada yəqin ki, çəki də mühüm rol oynayır oynaq problemlərində. Daha çox kök insanlarda mı yaranan məsələdir? Sözsüz. Biz ümumiyyətlə implanta, əməliyyata gələn xəstələrə ilkin tövsiyəmiz biraz çəkin azaltmasıdır. Artrozun özündə də belə bir ümumiyyətlə müalicəsində ilk bir prinsip başlayır birinci çəki azaltmaqdan. Məsələn, bəzi xəstələrə, hər xəstəyə biz əməliyyat edirik mi? Bu da bir yanlış bir şeydir. Hər xəstəyə əməliyyat eləmirik, seçici olaraq istifadə edirik əməliyyatları. Xəstənin hər bir parametrəsi bizim üçün önəmlidir əməliyyatda. Məsələn, elə xəstə var, artrozlama yataq xəstəsidir. Buna əməliyyat eləməyin bir mənası yoxdur. Aha. Çünki bu xəstənin hərəkət eləmək üçün bir şansı da yoxdur. İnsult xəstəsi də uzun müddət yataqda qalıb və heç bir aşağı ətrafında heç bir hissiyyət yoxdur, heç bir əzələrdə hərəkət yoxdur. Yəni, bu xəstənin əməliyyat eləmək bir mənası yoxdur. Amma dediyiniz kimi düzdür, çəki çox önəmli faktordur. Həm əməliyyat günü, həm əməliyyatdan sonrakı dönəm üçün, eyni zamanda əzələlərinin gücünü qazanmaq üçün biz əməliyyatdan sonra uzun müddət fizioterapevtik əzələ məşqləri təyin edirik, proqramlar təyin edirik xəstəyə. Yəni şərt deyil ki, əməliyyat yaxşı əməliyyat olunsun, əməliyyatdan sonrakı dönəmdə də idman hərəkətləri ilə əzələləri gücləndirmək lazımdır. Qeyd etdiniz ki, bir çox səbəblərdən baş verə bilər. Yəni biz burada müxtəlif xəstəliklərdən tutduq və başqa travmalara qədər gəldik. Daha çox statistik olaraq hansı səbəbdən bu problem yaranır və ən çox hansı oynaqlarda qarşımıza çıxır? Osteoartroz ən çox yaşla bağlı biz görürük, ən çox rastladığımız. Amma o demək deyil, tək yaşla bağlı. Məsələn, hansı yaşdan bəhs edir? Məsələn, deyəlim ki, qadınlarda 50-55-in üzəri yaşlardan, kişilərdə isə biraz daha 65-70 yaşlardan sonra daha çox görülür. Təbii ki, digər səbəbləri var. Deyəlim ki, but çanaq oynağında, məsələn, sirkə kəsası dediyimiz sümük ki var, but sümüğün başı bu oynağa əmələ gətirir. Bunların hansısa bir travmatik proseslərin, deyəlim, sınıqlarında və yaxud da hansısa bir infeksiyon bir proses, septik artrit baş verdiyi zaman təbii ki, bu da qığırdaqları yeyir və sıradan çıxardır. Bunun fonunda da artrozun əmələ gəlməsi cavan yaşlarda olur. Ümumiyyətlə, reumatoid artrit xəstələri var ki, 30 yaşında, 35 yaşında görürük biz xəstələr ki, oynaq tamamilə sıradan çıxır. Rast gəlmə tezliyi ən çox qeyd etdiyim kimi yaşlılarda daha çox görürük. Gündəlik praktikamıza da yaşlı xanımlar daha çox müraciət edir, ən çox kilolu. Yanaşı xəstəlikləri olan şəkərli diabetdir, hipertonik xəstələrdir, uzun müddət hansısa bir dərman müalicəsi alan xəstələrdir. Təbii ki, bunlarda daha çox müşahidə edirik. Bizim cəmiyyətdə, bizim insanların belə bir fikri var. Oynaqda bir ağrı varsa, orada bir duzlaşma var. Amma bu duzlaşma nədir, biz heç özümüz də başa düşmürük. Siz deyirsiniz ki, gec mərhələlərdə özünü göstərir. Hansı simptomlarla özünü göstərir və ən azından heç olmasa gecikmiş də olsa həkimə müraciət etmək üçün o duzlaşma yox, artrozdur
deyə bir qənaətə gəlməyimiz üçün nəyi bilməliyik? Bu gün elə siz duzlaşma məsələsinə bağlı bir xəstə ilə belə lətifə tipli bir deyib gülmüşük. Xəstələr elə düşünürlər ki, bu bizim məişətdə istifadə elədiyimiz duzdur. Yəni, tamamilə yanlışdır. Bu düzlə heç bir əlaqəsi yoxdur. Bu sadəcə kirəcləşməni bənzətmək üçün duzlaşma deyilir. Orada əsas görüntü nədir oynaq açanda? Oynağın hamarlığı pozulur. Kələ kötürləşmə belə gəlir. Oynaq o qədər səti, o qədər sürüşkən bir toxumadır ki, yəni orada əlini belə, barmanı belə tuta bilmirsən. Yəni sürüşmə o qədər yəni rahat, parlaq bir səti var. Yəni zaman dilimində oynaq səti sıradan çıxdığı üçün nəticədə oyun olaraq hər hərəkətdə xəstələrə ağrı verir. Ən çox verdiyi şey ağrıdır. Xəstənin gün boyu istənilən hərəkətdə oturma, durma, hərəkət etmə, pilləkan qalxma, düşmə. Bütün hərəkətləri xəstəyə verilən ən önəmli simptom ağrıdır. Ondan sonra ətraflarda deformasiya mələ gətirə bilər. Ətrafları biri uzun, biri qısa ola bilər. Butçanaq oynağında olanda digər simptomlarda ətraflarda şişkinlik olur. Yəni, müxtəlif problemlər yaradır. Amma ən çox xəstələri incidən ağrı təbii ki. Manual terapevtlər gəlirlər və kifayət qədər manual terapiyanın çox ciddi faydalarının olduğunu deyirlər və onu kütləvi şəkildə də sosial şəbəkələrdə təbliğ edirlər. Amma burada bir məsələ var. Baxın, bu səsi, indi mən burada etdim, bütün boyunda, onurğada, çiyin oynağında, diz oynağında, but qalça, çana oynağında, bütün oynaqlarda şaq-şaq-şaq-şaq səslər gəlir və bu insan sanki hansısa bir prosedurdan keçir. Nələrə diqqət yetirmək lazımdır? Amerikanın bir qurumu var, dərman və genti ilə bağlı bir asosiasiyaları var. Onlar ümumiyyətlə oynaq daxili inyeksiyaları dəstəkləmirlər, onu deyim. Yəni, çünki klinik olaraq hər hansı bir təsdiqlənməyib. Yəni, çünki onların təsdiqlənməmiş hər hansı bir şeyi Amerika sənəd vermiş. Yəni, bunu federal təsdiqləyib ya təsdiqləməyib. Bizim qida təhlükəsizliyi agentliyi üçün bir qurumdur. Amma mənim öz şəxsi praktikamdan da deyim, oynaq daxili inyeksiyaların fayda görən xəstələr olubdur, çox olubdur. Məsələn, xəstələr olub, əməliyyat demişəm xəstəyə ki, sizə əməliyyat olunmalısınız, başqa heç bir şeyin faydası yoxdur. Amma xəstə əməliyyatdan çox qorxduğu üçün xəstələrə, məsələn, oynaq daxili yeritmiş inyeksiyalar bir neçə prosedur və fayda görüb. Axsiya-axsiya gələn xəstələr üçüncü prosedurun sonra rahat bir şəkildə yanımıza gəliblər. Bizim də əslində məqsədimiz xəstənin diskomfortunu, ağrısını aradan qaldırmaqdır. İstər əməliyyat yolunu olsun, istər konservativ yolunu olsun, xəstənin incidən əsas meyyar ağrıdır, ağrını aradan götürməkdir. Dediyiniz kimi, müxtəlif metodlar var, iqla terapiya ilə müxtəlif manual prosedurlar edirlər. Burada məqsəd ağrını yaradan sinir impulslarının, sinir uclarının blokad eləməkdir, öldürməkdir, yəni söndürməkdir. Yəni, blokların açılması kimi bir deyilən bir məsələ nə dərəcədə müalicə və müalicə var? Mənim ümumiyyətlə bu sahədə hər hansı bir... Əsas travmatik travma verə bilərmi? Yəni, o dediyiniz səslər oynaqların bir-birinin üzərində sürtməsindən yaranan səslərdir, oynaqların bir-birinin üzərində sürüşməsindən yaranan səslərdir və bir müddət bunu ümumiyyətlə çox eləyən xəstələrdə daha çox bu adəti halını alır, məsələn. Və ağrı olur, daha sonradan ağrı olur. Sanki o şıqqıltı olmasa, o ağrı keçməyəcək. Bu, biraz da bəlkə də mənə düşünürəm ki, yəni bununla hər hansı bir çalışma qarşılaşmamışam, oxumamışam. Bəlkə də psixoloji bir məsələdir. Plasebo deyilən bir effekt var, məsələn, araşdırılıb ki, oynaq daxili inyeksiya yeridən xəstələrin MRT-ləri çəkilib, bir də yeridilməyən xəstələrin MRT-ləri çəkilib və uzun müddət sonra MRT-lər qarşılaşdırılıb, baxılıb ki, MRT-lərdə hər hansı bir dəyişiklik yoxdur. Amma inyeksiya olunan xəstələrdə psixoloji olaraq bir rahatlama yaranır. Belə bir araşdırma aparılıbdır, çox maraqlı bir şeydir. Bəlkə də psixoloji bir məqamdır, xəstələr özlərini rahat hiss edirlər hər hansı bir o manual terapiyalardan. Amma əzələ məşqləri ki, dediyimiz mənim öz xəstələrimə də təvsiyə edirəm, əzələ məşqlərinin rolu çox böyükdür, fizioterapevtik hərəkətlər, müxtəlif idman məşqləri. Çünki dayaq hərəkət sistemi sümüklərdən, əzələlərdən və bağlardan ibarətdir. Və bu əzələ bağlar zəif olduqca sümüklərin üzərində daha çox yüklənməyə məruz qalır. Yükün bir hissəsini demək olar ki, əzələlər götür üzərinə. Əgər bu əzələlər zəifdirsə, bütün ağırlıq sümüklərin üzərinə düşür və sümüklər və oynaqlar daha tez sıradan çıxar. Doktor, minnətdarıq, əfsuslar olsun ki, vaxtımız burada tamamlandı. Mən təşəkkür edirəm, sağ olun. Travmatolog ortoped Türkiyə Hüseynoğlu idi bizimlə birlikdə. Biz qısa aradan sonra digər mövzu ilə davam edəcəyik. Qalxana bənzər ətraf bəzin xəstəliklərində qanda kalsiumun miqdarı arta bilir və yaxud azala bilir. Pasient hiss edə bilməz ki,
Mənim kalsiyumum aşağıdır. Mənim natriumum aşağıdır. Mənim kaliumum yuxarıdır. Ən çox kalsiyumun olduğu qidalardan biridir kələm. Bu bəhməzi bu südə qarışdırsaq nə çıxar? Tövsiyə etməzdim. Uşaqlarda ağlağanlıq, hədsiz tərləmə, yuxu pozuntuları, narahatlıq, fikir dağınıqlığı, dırnaqlarda və saçlarda qırılma əlamətləri baş verirsə, bu, kalsium çatışmazlığından xəbər verir. Eyni zamanda ürək döyüntülərinin artması, qulaqlarda küy və s. kimi əlamətlər də bura daxildir. Valideynləri narahat edən bu problemlə bağlı suallara pediatr Kənan Qarayev aydınlıq gətirdi. İlk yeni doğulan dönemindən valideynləri ən çox narahat edir ki, mən uşağıma kalsium preparatı verilmi, nə zaman verəcəm? Bu suallardan başlayır. Valideynlər, uşağım çox tərləyir, oturma gecikir, başını tuta bilmir, uşağım dirəşə bilmir, hökmən kalsium preparatı verməliyəm. Bu, təbii ki, yanlış bir qərardır. Əgər hər hansı bir uşaqları biz müayinə edən zamanda kalsium azlığı görə biləriksə, o zaman mütləq bir kalsium analizi verməyimiz lazımdır. Analizi əsasında qərar verməyimiz lazımdır. Orqanizmimiz öz-özünə kalsium istehsal edə bilmir. Buna görə bədənimizə lazım olan kalsiumu qida vasitəsilə almalıyıq. Kalsiumla zəngin qida mənbələri arasında süd məhsulları, tərəvəzlər, şirələr və dənli bitkilər kimi zənginləşdirilmiş qidalar var. Kalsium qida əlavəsi kimi də mövcuddur. D vitamini mədə-bağırsaq traktından kalsiumun sorulmasında mühüm rol oynayır. Valideynlərin nəzərinə çatdırım ki, yersiz və düzgün təyinat olmadan verilən kalsiumun kalsium artıqlığı problemi yarada bilir ki, kalsium artıqlığı digər orqan və sistemlərə yığılaraq ciddi bir fəsadlara yol aça bilir. Optimal sağlamlığı dəstəkləmək üçün kifayət miqdarda hər iki qidalandırıcı maddəyə sahib olmaq vacibdir. Kalsium niyə bizim üçün aktualdır, bizim coğrafiyamız üçün? Ona görə ki, bizdə D vitamini əksikliyi kütləvi xarakterdədir. Və D vitamininin bədəndə önəmi kalsiumla bağlı çox mühümdür. Bunlar çox bir-birindən bağlıdır. Çünki bağırsaqlardan kalsiumun sorulmasını təmin edir. D vitamini. Həkim terapeutimiz Tənzilə Məmmədova məlumatlandıracaq bizi. Buyurun. Salam. Salam doktor, hoş gelmişsiniz. Sağ olun, teşekkür ederim davetiniz için. Kalsiyum çatışmazlığından danışırıq, ama evvelce kalsiyum bize neye göre lazımdır? Bu barədə izahatınızı istəyəcəyik. Bildiyimiz kimi insan orqanizminin normal fəaliyyəti üçün bir çox mikroelementlər lazımdır. Bunlardan da biri kalsidir. Kalsi insan orqanizmində 99% sümüklərdə və diş toxmasında toplanır. 1% hallarda isə sinir toxmasında, əzələ toxmasında və qanda olur. Orqanizmdə sinir keçiriciliyində, əzələ sisteminin fəaliyyətinin tənzim edilməsində, ürək-qan damar sisteminin fəaliyyətində, sümüklərin və diş toxmasının inkişafında, qurulmasında kalsiumun rolu böyükdür. Bilirik ki, biz kalsiyum orqanizm tərəfindən sintez olunmur. Biz kalsiyumu xaricdən qida maddələrindən alırıq. Qanda kalsiyumun miqdarı, tələbat müxtəlif ola bilər. Bu, inkişaf dövründən, yaşdan və cinsdən asılı olaraq dəyişə bilər. Hamilə qadınlarda, süd verən analarda, sonra menopauza dövründə kalsiyuma tələbat yüksək olur. Xüsusilə uşaqların inkişaf dövründə, yetkinlik dövründə kalsiyuma tələbat artır. Normada insanın sutqalı kalsiyuma tələbatı 800-1200 mg-a qədərdir. Qanda kalsiyumun miqdarı 2,15 millimol litrdən 2,5 millimol litrə qədərdir. İonlaşmış kalsinin miqdarı isə 1,1-dən 1,4 millimol litrə qədərdir. Qanda kalsiumun miqdarı qalxana bənzər ətraf vəzin hormonu olan parat hormon tərəfindən və qalxana bənzər vəzin hormonu olan kalsitonun hormonu tərəfindən tənzimləyir. Hər iki hormon, həm parat hormon, həm də kalsitonun hormonu bir-birinin antagonistidir.
Yəni? Yəni, antagonistidir nəyə görə? Məsələn, parathormonun miqdarı artan zaman, bu zaman bağırsaqlardan kalsinin sorulması sürətlənir. Sidik vasitəsilə kalsinin xaric olması azalır, sümük toxmasından isə kalsinin qana keçməsi artır. Bu isə öz növbəsində, bəli, təhlükəlidir. Bu, qanda kalsiumun miqdarı azalan kimi birbaşa parathormonun miqdarının artmasına təsir eləyir ki, bu da sümükdə kalsiumun miqdarının azalmasına gətirib çıxarır. Bu da sümük ərməsinə və osteoporoz deyilən bir xəstəliyin əmələ gəlməsinə səbəb olur. Kalsitanında isə əksinə baş verir. Proseslər əksinə olur. Bu zaman, deməli, bağırsaqlardan kalsiumun sorulması ləngiyir. Sidiklə xaric olması artır və qanda olan kalsinin sümüyə sorulması artır. Belə olan halda qanda hər iki hormonun iştirakı ilə kalsium tənzimlənir. Qanda kalsiumun miqdarı artan zaman hiperkalsiumiya əmələ gəlir, azalan zaman isə hipokalsiumiya əmələ gəlir. Hər ikisi orqanizm üçün təhlükəlidir. Yəni çatışmazlığı da, çox olması da bəli, təhlükəlidir. Bəli, hər ikisi orqanizm üçün təhlükəlidir. Ona görə ki, kalsiumun həddindən artıq artması alimentar da ola bilər. Yəni biz kalsi ilə zəngin olan qida maddələrinin az qəbul edilməsi zamanı da ola bilər. Eyni zamanda qanda kalsiumun miqdarının artması hər hansı bir xəstəliyin erkən əlaməti kimi də meydana gələ bilər. Axı biz bayaq dedik ki, qanda kalsiumun miqdarını qalxana bənzər ətraf vəzi və qalxana bənzər vəzin hormonu, deməli kalsitanin və parathormon tənzimləyir. Qalxana bənzər vəzin xəstəliklərində, qalxana bənzər ətraf vəzin xəstəliklərində qanda kalsiumun miqdarı arta bilir və yaxud azala bilir. Qanda kalsiumun miqdarının artmasına səbəb olan xəstəliklərə addison xəstəliyi, fexromastoma, xroniki böyrək xəstəliyi, sarkoidoz xəstəliyi səbəb ola bilər. Eyni zamanda D vitamininin çatmamazlığı da kalsiumun artmasına səbəb ola bilər. Bundan başqa düzgün həyat tərzi keçirməyən, uzun müddət hərəkətsiz qalan, yataq şəraitində qalan, az su qəbul eləyən, bədənin susuzlaşması nəticəsində də qanda kalsiumun miqdarı arta bilir. Tənzilə xanım, kalsium çatışmazlığı hansı simptomlarla bizi agah edə bilər ki, kalsium çatışmazlığı var və bunun üçün müalicə almalıyıq? Yuxarı və aşağı ətraflarda qıc olmalar, uyuşmalar, əzələ ağrıları, dırnaqların qırılması, saçın tökülməsi, hətta depressiyaya qədər gətirib çıxara bilər. Deməli, 5... Bizim ionlar var, elektrolitlər var. Bunların 5-inin də normada və öz işində, öz yolunda olması bizi ayaqda tutur. Natrium, kalium, kalsium, maqnezium, xlor. 5. Bu 5-inin içində yer alır bu kalsium. Kalsium çatışmazlığı olduğu zaman 4-ünün də işində özünü göstərəcək mütləq şəkildə. Bunlar bir-birinə çox həssasdırlar. Misal üçün, hüceyrə qidalanması, əzələlər, əzələ hüceyrələrin qidalanması bu natriumlə kaliumun birinin hüceyrə membranının içəridə, birinin bayırda olması ilə səciyyələnir. Və kalsium kanalları var, kalsium kanalları var orqanizmdə, hansı ki, buradan illaki kalsium getməz, adı ilə kalsium kanallarıdır. Bu qədər çox önəmli bir mövzudur. Bəzən futbol meydançasında çox məşhur bir futbolçunun qaçdığı yerdə yıxılıb həyatını itirməsini eşitmişik. Buna Brugada sindromu deyilir, misal üçün. Bunlar hamısı nəticə itibarilə nə qədər işin önəmli və çox detallarda gizləndiyini göstərir. Biz bunun nəticəsini həmişə soruşanda bunu nəzərə alırıq ki, bunun nəticəsi adətən ağırlaşma ilə qarşımıza çıxır. Yəni, pasiyent hiss edə bilməz ki, mənim kalsiumum aşağıdır, mənim natriumum aşağıdır, mənim kaliumum yuxarıdır. Bunu hiss etməsi üçün öncə o insan onun yuxarı və ya aşağı olmasının ağırlaşmasını yaşayacaq, sonra həkimə gedəcək və ya aparacaqlar. O qədər mühüm bir məsələdir. Odur ki, necə indi müəyyən edək? Səhər tezdən aynanın qarşısında baxırıq, biz natriumlə, kaliumlə, kalsiumlə bir xəbərik, nə də xolesterini görmürük, nə etməmiz lazımdır? İcbari tibbi sığortadan faydalanmaq lazımdır. Bircə dəfə də olsun bir elektrolit balansına baxdırın. Çox rahat qanda analiz verirsiniz. Hər kəs bir-birinə sanki tapşırıb, hər kəsin xəbəri var. Gedim bir qanımı yoxladım. Nə yoxlayır orada? Bir diqqət
yetirək, bir də hemoqlobini yoxladır, bir də laxtalanmaya baxaq görək nə var. Başqa heç nə. Bir lifid spektrinə baxdırsın, bir kalsiyumuna baxdırsın, bir kaliumuna baxdırsın, bir natriumuna baxdırsın, o zaman çox nüanslar meydana çıxacaq. Xüsusən, yenə deyirəm, D vitamini çatışmazlığı geniş miqyaslı olan bir əhali qrupuna aidik, bizim cəmiyyətimizdə belədir. Və odur ki, kalsiyumun çatışmazlıq məsələsi və ya yerindədir, nə dərəcədə aşağıdır, yuxarıdır, daha çox aşağı olur. Belə halları mütləq öncədən müayinə etdirmək elə əsasımız D vitamini çatışmazlığı olan populyasiyada yaşamağımızdır. Kalsiyumun miqdarı orqanizmdə az olanda, deməli, parathormonun fəaliyyəti artır. Bu zaman sümüklərdən kalsiyumun qana keçməsini artırır. Belə olan halda sümükdə ərimə baş verir, bu osteoporozun əmələ gəlməsinə səbəb olur. Kalsiyumun miqdarı qanda artıq olanda isə bunun böyrəklərlə xaric olunması artır, nəticədə böyrək daşı əmələ gəlmə riskini artırır. Eyni zamanda kalsi çatmamazlığı və yaxud da kalsiyumun qanda həddindən artıq çox olması bu yaratdığı xəstəliklərlə bərabər digər xəstəliklərin erkən simptomu ola bilər. Yəni, hər hansı bir mədə bağırsaq xəstəliyimi, qalxana bənzər vəzin xəstəliyimi, qalxana bənzər ətraf vəzin xəstəliyimi, sonra vərəm xəstəliyi, sarkoidoz, xroniki böyrək xəstəliyi. Belə hallarda orqanizmdə kalsi normal səviyyədən yuxarı və aşağı ola bilir. Burada yaşın önəmindən biraz qeyd edək. Yəni, istənilən yaşda görülə bilər əslində, hə? Kalsiyum çatışmazlığı. Bəli, ən çox mən bayaq vurğuladım. Kalsiyum çatmamazlığı uşaqlarda inkişaf dövründə, boyatma dövründə, sonra qadınlarda menopauza dövründə, sonra süd verən analarda, hamilə qadınlarda. Kalsiya tələbat daha çox olur, yəni, ona görə onlarda hipokalsemiya daha çox müşahidə olmuş. Birinci növbədə qan dəyərlərini yoxlatmaq lazımdır. Qanda həmi iyonlaşmış kalsini, həmi normal kalsini yoxlatmaq lazım, maqnizyumu yoxlatmaq lazım, D vitaminini yoxlatmaq lazım. Ona görə ki, həmi kalsinin orqanizmə sorulmasında D vitamininin, maqnizyumun rolu böyükdür. Həmçinin də qalxana bənzər vəzin paratireoid hormonunu, qalxana bənzər ətraf vəzin paratireoid hormonunu və qalxana bənzər vəzinin kalsitonin hormonunu yoxlatmaq lazımdır. İlkin olaraq hormonal dəyişikliklər özü qanda kalsiyumun miqdarına təsir eləyə bilir. Ən birinci növbədə xəstəliyi analiz eləyəndən sonra hansı səbəbdən yarandığını axtarmaq lazımdır. Əgər alimentar mənşəli yaranıbsa, qidalanmaya fikir vermək lazımdır. Bu zaman kalsi ilə zəngin süd və süd məhsullarından, meyvə tərəvəzlərdən, göyərtilərdən istifadə eləmək lazımdır. Ən çox da ağ küncüddən sonra fındıq, qoz, badam. Bu məhsullardan çox istifadə eləmək lazımdır. Təşəkkür edirik gəldiyiniz üçün və dəyərli fikirlərinizi bizlərlə paylaşdığınız üçün. Çox sağ olun, mən də sizlərə təşəkkür edirəm, sağ olun. Həkim-terapevt Tənzilə Məmmədova idi studiyamızın qonağı. Biz isə doğru mu, yanlış mı rubrikası ilə davam edirik. Bəzən insanlar arasında, həmçinin internet resurslarında sağlamlıqla bağlı müxtəlif ifadələr səslənir. Lakin təəssüf ki, onların doğru olub-olmadığı çox vaxt öz təsdiqini tapmır. Biz də əslində bu məlumatların həqiqəti əks etdirdiyini, yoxsa yanlış olduğunu mütəxəssislərin özlərindən öyrənmək qərarına gəldik. Məsələn, deyilir ki, hər gün 2 litr su içmək lazımdır. Gəlin görək, kardioloq Afiyyəddin İskəndarov bu fikirlə razıdırmı? İnsan orqanizminin qadın və kişidən asılı olaraq 50-60 faizi mayədən ibarətdir, yəni su dediyimiz və burada da insan bədəninin çəkisi mütləqdir. İnsan bədəninin çəkisinə görə 1.5-3 litrə yaxın maya qəbulu tövsiyə olunur. Bizim hüceyrələrimizin, ümumiyyətlə orqanizmimizin maya balansını təmin etmək üçün saf sunun qəbulu 1.5-3 litrə arasıdır. Dediyim ki, bu qadın və kişi olmasına və bir də bədən çəkisinə. Təbii ki, bizim 50 kg bədən çəkisinə malik olan və ya 110 kg bədən çəkisinə malik olan şəxslərin maya balansı eyni olur. Olmamalıdır, olmaz da. Ona görə də burada indeks var, bədən kiloqramına görə, hər kiloqrama görə hesablanmış millilitr vardır ki, o cədvəl də, biz bugün internet resurslarında vətəndaşlar əldə edə bilər, o cədvəllə maya balansını təmin edə bilərlər və hansı hissəsini, günün hansı hissəsində qəbul edəcəklər, belə deyək ki, 20%-lik hissəsi, maya qəbulunun ən az 20%-lik hissəsi günün başlanğıcında, qidadan əvvəl və yatmazdan azı 2 saat öncəsində. Davam
edirik. Biz kalsiy çatışmazlığından danışdıq və həkim terapeutimiz qeyd etdi ki, bədənimiz kalsiy istehsal etməz, biz bunu kənardan almalıyıq. Bu, yəqin ki, uşaq yaşlarından başlamalıdır. Kalsiyli zəngin qidalarla qidalanmaq. Doktor, burada indi iki məsələ var. Bir, bizim kalsiy çatışmazlığımız var, həkimə getmişik və bir medikamentoz müalicə mütləq ki, təyin olunmalıdır. Yanaşı olaraq, yəqin ki, qidalarla dəstək verməliyik bu müalicəyə. Bir də profilaktik olaraq, nə yeməliyik ki, heç kalsiy çatışmazlığı yaşamayaq? Bizim qəbul etdiyimiz qidalar arasında hər zaman belə bir tez var ki, nə isək o yox. Yəni, o qidalar bizim biz edir. Biz indi bir kalsiyumu düşünürük, bir D vitaminini düşünürük, bir zülalı düşünürük və s. Biz əslində bilməliyik ki, biz nə istəyirik? Yəni, qidalanmaq bizim yaşamağımız üçün lazımdır. Yaşamaq deyəndə biz sağlam yaşamağı nəzərdə tuturuq. Əfsus ki, insanlarımızın böyük əksəriyyəti sağlam yaşamaq yox, xəstə yaşamaq üçün yemək yeyir. Yeməkdən sadəcə zövq almaq üçün istifadə edir, deyə bilərik. Yəni, bu artıq sağlamlıq deyil. Bu zövqdür, işin zövq tərəfidir. Bəli, bugün də bizim elə süfrəmiz zəngindir, kalsium tərəfindən zəngindir. Amma onlardan necə istifadə etməliyik? Bax, bu barədə həkim dietoloq Şümarə Qaracayeva bizi marifləndirəcək. Buyurun. Hoş gəlmişsiniz. Hoş gəldik. Bir başa elə masaya yaxınlaşın. Kalsium dedikdə biz sadəcə ağartı və yumurtanı bilirik, amma burada fərqli qidalar var. Buyurun, izah edin. Yəni, bəhməzlə kələmin ortaq edən nədir? Çox maraqlı bir əlaqəsiz göründü. Bəli. Ümumiyyətlə, kalsium deyən kimi hamının göz önünə ancaq süt gəlir. Hətta o reklamlardan hər birimizin bildiyi o süt bığı var uşaqlarda. Kalsium deyən kimi süt direkt nəzərimizə çarpır. Amma burada görürsünüz, yaşıl tərəvəzlər var, qoyulub elə. Mən deyərdim ki, bax, burada kələm də var. Bəlkə bir çoxları üçün yenilik olacaq, amma ən çox kalsiumun olduğu qidalardan biridir kələm. Çin kələmi var bugün, hansı ki salatlarda istifadə elədiyimiz. Onun tərkibində də kifayət qədər çoxdur. Ümumiyyətlə, biz nəyi, bax, belə yaşıl rəngdə görürüksə, tünd yaşıl rəngdə görürüksə, bundan daha yaşıl, deməli, onun tərkibində kalsiumun miqdarı daha çoxdur. Və hətta belə deyərdim ki, o bizim dediyimiz o ax vıx deyil də yaxşıl vıx, yəni. Rəngi dəyişirik. Tərəvəzlərdən hazırlanan bir smuzi və yaxud da yaşıl rəngdə su şirə kalsium mənbəyi olaraq daha yüksəkdir, daha çoxdur. Təbii ki, süt nəyə görə əsas götürülür uşaqlarda xüsusilə? Çünki sütün tərkibində sadəcə kalsium deyil də, vitamini də var tərkibində və uşağın inkişafına təsir göstərən digər onun üçün lazımlı olan maddələr var. Və süt uşaqların qidasıdır. Bayaq elə doktorumuzun da vurguladığı müəyyən bir yaş dövründən sonra osteoporoz riski qadınlarda xüsusilə çox olduğu üçün qadınlar, amma süt olmaz. Çünki süt uşaqların qidası dediyimiz kimi. Amma böyük insan içərsə, südün tərkibində olan laktozanı fermentə eləyən ferment bizim yaşımız artdıqca bizim həzm sistemimizdə, yəni aşağı səviyyədə olur və yəqin ki, görmüşsünüz ki, bir çox insanlarda 35 yaşdan sonra yuxarı olanlarda süt artıq mənə düşmür, narahatlıq yaradır deyirlər. Ona görə süt yerinə bax, bu yaşıl tərəvəzlər və onlardan hazırlanan suyunu onların içməyi, yəni bunu ya smoothie şəklində etmək, ya da şirə çəkəndən çıxartmağı tövsiyə edərdim. Təkcə sütmü, yoxsa ümumiyyətlə ağartıları qadınlar azaltmalıdır? Ağartı məhsulları qatıq var burada, sonra pendir var. Qatıqın özü də, pendirin özü də, yəni müəyyən miqdarda bəli, onlar istifadə eləmək. Amma biz unutmamalıyıq ki, sütün tərkibində, ümumiyyətlə sütdən alınan məhsulların tərkibində kazeinin miqdarı çoxdur. Və kazein bugünlərim artıq elmi tədqiqatlarla sübut olunub ki, artıq miqdarda qəbulu orqanizmin xroniki iltihabı artırır və onsuz da müəyyən bir yaş dövründə qadınlarda xroniki iltihab fonunda yaranan xəstəliklər kifayət qədər çoxdur. Heç kim deyə bilməz ki, mən tam-tam sağlanam. Çünki bugün müraciət edən orta yaşlı insanların hər bir nəfərdən birində, əksəriyyətində biz bu və ya digər xroniki xəstəlikləri rast gəlirik. Ona görə də bax, bu məhsulları məhdudlaşdırmaq. Amma bizim milli bir dəyərimiz var da. Bizdə insanlar xoşlayırlar ki, axşam oturanda qatıq yesinlər, pendirsiz süfrə olmaz, pendir olmasa, yəni ilk başlayanda mütləq pendir çörəklə başlamalıdırlar. Müəyyən yaşımız artdıqca onu
müəyyən miqdar məhdudlaşdırmağı hər birinizə tövsiyə edərdim. Pendir seçimi olaraq yaxşı olar ki, əgər çox sevirsinizsə, keçi pendiri yaxud da qoyun pendiri, o bizim yəni ki, yerli rayonların kənd məhsullarından istifadə edin. Onun tərkibində kazeinin forması bu inək pendirindən fərqlidir və bizim üçün çox da zərərli deyil və xroniki iltihabı yaradan faktor onun tərkibində yoxdur və kalsiumla da zəngindir. Sonra burada küncüt var və söhbət kalsiumdan gedirsə, kalsiumun ən yaxşı mənbəyi bax bu küncüt toxumudur və hər kəsə tövsiyə edərdim ki, necə yeyəcəyik onu? Bax belə süfrələrinə qoysunlar. Məsələn, salat hazırladılar, yemək hazırladılar. Götürsünlər o yeməyin, salatın üzərinə əlavə edib o şəkildə qəbul edə bilərlər. Səhər məsələn sıyıqlar hazırladıqları zaman onun üzərinə əlavə edə bilərlər. Və necə olmalıdır? Bax belə bu şəkildə, çiy şəkildə olmalıdır. Bişmiş olmamalıdır. Bayaq elə doktorun vurğuladığı bəkməz, bəkməz necə hazırlanıb? O çox önəmlidir ki, onun tərkibində kalsium varmı? Hazırlanması mühüm rol oynayır ki, onun tərkibində kalsiumun nə qədər saxlanmasına. Çünki nə qədər qaynadılarsa, bişirilərsə, o qədər tərkibində olan o xeyirli maddələri o qədər itirir. Bəkməzin də müxtəlif hazırlanma üsulları var və özü deyirlər, özü dediyimiz soyuq üsulla hazırlanan bəkməzlərdir ki, bax bunların tərkibində bəli, kalsium miqdarı çoxdur, amma saatlarla şəkərin qaynamasını bir göz önünə gətirin və bu gündə şəkər bir çox xəstəliklərin yaranmasına səbəb kimi ən başda göstərilən əsas ünsürlərdən biridir kimi götürsək və bəkməz çox qaynadığı zaman onun tərkibində olan şəkər artıq yanmış şəkərdir. Yəni sadəcə şəkərin mənfi təsiri deyil, yanmış şəkərin yəni İki qat mənfi təsirlərini görürük. Yumurta ən sevdiyimiz qidalardan biridir. Ən gözəl protein mənbəyimizdir. Kalsiumla da zəngindir. Bir də belə bir şey var. Sadəcə bir mineralın əksikliyi. Amma baxın, yumurta haqqında bir məsələ var. Yumurtanın ağı proteinlə zəngindir. Amma insanlar nə edirlər? Yumurtanın qabığını götürürlər, əzirlər, toz şəklində istifadə edirlər. Ən çox uşaqlara mən görmüşəm. Əvvəllər daha çox onu istifadə edirdi. Yadınızdadırsa, yəni biz uşaq vaxtı, məsəl üçün nənələrimiz yumurtanın qabığını qaynadardılar, sonra onu əzərdilər, ondan mineral kimi yeməklərdə istifadə edərdilər. Amma yəni niyə qaynadırıq? Çünki yumurtada bəzi bakteriyaların, infeksiyaların keçmə riski var. Ona görə bişirildikdən sonra, içərisi götürüldükdən sonra qaynadılaraq, üyüdülərək istifadə edə bilərik, amma yəni çox miqdarda istifadə edilməməlidir. Çünki kalsiumun özünün də insan orqanizminə mənimsənilməsi üçün sadəcə kalsiumun olması deyil, digər mineralların, vitaminlərin birlikdə mənimsənilməsi çox-çox vacibdir. Onlardan biri maqneziumdur. Onlardan biri bugün ən çox insanların danışdığı D vitaminidir. Və eyni zamanda bütün bunlarla yanaşı qaraciyər və böyrək problemləri olmamalıdır bu insanlarda ki, onun mənimsənilməsi, onun qandakı səviyyəsi normal səviyyədə olsun. Bir də son dönəmlər belə bir dəb halını alıb. Hamı bu və ya digər şəkildə kimlərinsə, yəni açıq şəkildə sosial şəbəkələrdə yaxud da digər yerlərdə tövsiyə edirlər ki, bu qida əlavəsindən bu qədər için, bu qida əlavəsindən bu qədər için. Yəni, qida əlavəsinin artığı belə bizim üçün zərərlidir. Yəni, biz bunu bilməliyik və kalsiumun özünü... Bioloji aktiv bioloji fəallığa malik, bəli, qida əlavələri. Kalsiumu qanda yoxlatmadan, paratormonu qanda yoxlatmadan, həmin insanın endokrin probleminin olmamasını bilmədən, həmin insana kalsiumun belə təyinatı, yəni bu doğru olan bir şey deyil və müəyyən bir yaş dövründən artıq başlayırlar ki, osteoporoz riskim var və yaxud da digər başlayırlar kalsium içməyə. Ona görə mən tövsiyə edərdim ki, mütləq şəkildə bioloji aktivliyə malik olan qida əlavəsi qəbul etməzdən öncə də mütləq şəkildə həkimlə tövsiyəsindən istifadə eləsinlər, həkimlə məsləhətləşsinlər. Elə bax, bu o dediyimiz yumurtanın qabığının tozu da bu siyahıya daxildir. Yəni, onu tamam faydalıdır, amma bizə olarmı deyə mütləq şəkildə onu yoxlamalıyıq. Bəli, orada günəbaxan tumu görürəm. O bir çox ailələrdə əslində çox qəbul edilən bir şeydir. Amma necə qəbul edirik, nə zaman, xeyri nədir? Toxumlar sinifinə daxil olan hər bir qidalar içərisində minerallarla, vitaminlərlə və doymamış yağ turşuları dediyimiz insan üçün çox-çox vacib olan və kənardan qəbul edilməsidir.
edilməsi lazımlı maddələrdir. Və günəbaxan tumunun da içərisində həmin bu maddələr var. Biz nə edirik? Günəbaxan tumunu çiğ şəkildə heç birimiz qəbul etmirik. Bəli, qovrulmuş şəkildə qəbul edirik. Duzlu. Bəli, duzlu qəbul edirik. Və bu qovrulma prosesindən keçirdiyimiz zaman doymamış yağ turşuları tez parçalanan yağ turşularıdır. Və biz qovurduğumuz zaman faydadan çox zərərini alırıq və bir çoxumuz da daha çox qovurmağı sevirik ki, nə qədər qovrulsa, daha da o qədər yaxşı olur. Yəni, nə qədər çox qovrularsa, o qədər zərərli təsir o qədər çox olur. Çiğ şəkildə istifadə olunarsa, faydalı qidadır. Amma qovrularaq istifadə olunması, təbii ki, sosial olaraq oturub, yəni, çox az miqdarda, mən deyərdim ki, istifadə eləyə bilərsiniz. Daha çox tövsiyə elərdim, bax, elə günəbaxan toxumunun özünü də, tumunu da çiğ şəkildə, salatlarda istifadə eləsinlər, onun faydasını əldə eləmək istəyirlər. Yəni, belə gördüyümüz yaşıllıqları doğramaq və içərisinə küncüddü, ondan sonra günəbaxanın tumudu, balqabaq toxumunun tumunu da mən burada tövsiyə edəcəm. Yəni, o da kalsiumdan zəngin olan toxumlardan bir diyəridir və üzərinə zeytun yağı da tökdüyümüz zaman çox faydalı olacaq. Smuzi hazırlamaq olarmı? Baxın, burada bu balığın südünə əlaqəsi... Bunlar bir-birinə yola getmirlər, dediyim qədərində. Düzdür? Bəli. Bunları qoyduq kənara, bunlar bir yerdə də olmaz. İndi biz bunu göstəririk, demonstrasiya edirik. Pendirdir, incirdir, nədir? Küncüt toxumu. Küncüt toxumudur, qatıqdır. Bu günəbaxan tumudur, yumurtadır, badamdır, bəhməzdir və burada balıqdır, burada tərəvəzdir. Bunların, dedik, kalsium hər kəs başlayır yeməyə. Bunların heç bir ilə qarışdırmırıq bu balığı. Qətiyyən qarışdırmırıq. Hələ də balıq mövzusunu biz burada müzakirə etdik. Balığın yeni olduğuna şübhəniz varsa, balıq yemirsiniz. Qoyursunuz kənara, yemirik onu. Bu bəhməzi bu südə qarışdırsaq, nə çıxar? Tövsiyə etməzdim. Nəyə görə soruşdum? Çünki bunu edirlər. Bunu edirlər. Boğazım ağrır deyib edirlər. Bəli, səhər tezdəndən o bəhməzi o südün içində qarışdırıb içirlər. Xüsusən mənim kimi insulin müqaviməti yüksək olan insanlar onu içirlər, o bəhməzi. O bəhməz isə əlbəttə tutdan alınır və bu da eyni ilə insulin həddən çox yüksək rəqəmlərdə qaldıran qida çeşidi kimi. İstəyirsiniz, elə o əncirdən söz düşmüşkən, əncir qurusudur. Bu, çox zaman insanlar deyirik ki, bəs çay içəndə yanında meyvə qurusu içə bilmərəmmi? Bu da ən çox verilən suallardan biridir də. Faydalı qidadır əslində, düzdürmü? Biz demirik ki, zərərlidir. Amma qurudulmuş meyvə, yəni baxın, elə bilin ki, bir portağal quruduğu zaman bu şəkildə qalmır ki, həcmi kiçilir. Amma eyni ölçüdədir və eyni kaloridədir. Və bundan çoxlu miqdarda qəbul elədiyimiz zaman təbii ki, qanda qan şəkərini də qaldırır, insulini də qaldırır. Bugünkü danışığımız bir daha o nəticəyə bizi gətirdi, çıxartdı ki, qidalandığımız zaman ləzzətin, zövqün arxasınca yox, sağlamlığın arxasınca qaçmalıyıq. Sağlam həyat tərzi dedikdə elə bu nəzərdə tutulur. Studiyamızın qonağı həkim, dietoloq Şümarə Qaracayeva idi. Orqanizm bir vəhdətdir və biz bu vəhdət şəkilində çalışan orqanizmimizi qorumalıyıq. Bu vacib məsələdir. Biz isə bu səhvqidə məlumatları məsələ bunun üçün buradan səsləndiririk. Həftə içi 5 gün bizi izləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.